Rusiyanın paytaxtı Moskva şəhərində Leningrad prospektində çox mərtəbəli binada yanğın baş verib. Məlumatı Rusiya Fövqəladə Hallar Nazirliyi yayıb. 1000 kvadrat metr ərazini əhatə edən yanğını söndürmək üçün 130 yanğın söndürən və 38 texnika cəlb edilib. Yanan evdən 400 nəfər təxliyə edilib. Yanğının səbəbi və zərər çəkənlər barədə məlumat verilmir. Qeyd edək ki, son vaxtlar Rusiyada yanğınların sayı artıb. Там искры были. Çok kolay.